Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcəridə, Abidə Kurğuna yaxın deyilən ərazidə 2 sotun içində şəxsi inşa olunmuş 3 otaqlı bir həyət evimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara gözəl evlər qismət eləsin. Sona qədər izləyin ki, ev haqqında sizə məlumatlarımı verim. Evin qiymətini videonun son dəqiqələrində sizə təqdim eləyəcəm. Hörmətli izləyicilər, nəzərinizə çatdırıram. Bu ev şəxsi tikilmiş bir evdir. Gördüyünüz kimi bura həyət yanı sahəsidir. Bağ verən meyvə ağaclarıdır, üzüm çardağıdır. Hal-hazırda gördüyünüz kimi bağı, bağçası var. Demək, hörmətli izləyicilər, nəzərinizə çatdırıram. Demək, bax belə bağı, bağçası var. Həyətində ayrıca sanitar qovşağı var, gördüyünüz kimi. Bu həyət içindir. Burada gördüyünüz kimi bağı, bağçası var, yaşıllığı var. Ev yola yaxındır. Marşrutdan hardasa deyim də 202 marşrutundan bir təxmini deyim sizə, hardasa 100-150 metr məsafədə yerləşir. Keçən il evin içi ilə tanış olaq, həyəti ilə tanış olduq. Buradan qalxırıq yuxarı. Qalxırıq buradan yuxarı. Ev sahibi sadəcə yeməklər zadı burada pişirir. Əslində amma mətbəxi var içərində. Sanuzel, hamam hamısı ayrıdır. Girən kimi burada bir dənə otaqdır. Demək, sol tərəfdə burada mətbəx yeridir. Gördüyünüz kimi. Bura mətbəx hissəsidir evin. Burada geniş bir dənə, hardasa təxmini 4-ün 5.50-yə belə, hardasa 6 olmasa da bir 5.50, 5.60 var. Bura bir ayrıca bir qonaq otağıdır. Burada da bir dənə hardasa 5-in 4-ə, 20 kvadratlıq bir rahat bir yataq otağıdır. Buradan keçirik bura. Sanitar qovşağıdır. Yaşayışlı evdir, hörmətli izləyicilər. Burada hamam hissəsidir, gördüyünüz kimi. Evin isitməsi İran peçi iləndir. Bunu da nəzərinizə çatdırın, hörmətli izləyicilər. Hörmətli izləyicilər, kimlərsə evini satmaq istəyirsə 055 389 38 08 nömrəsinə əlaqə saxlayın. Evlərin satılmağına köməklik göstərə bilərik. YouTube'da, Instagram'da, TikTok'da Seç Al Əmlak səhifələrinə daxil olursunuz. Orada istədiyiniz qiymətə evləri izləyə bilərsiniz. Evlər hamısı kodlaşdırılıb. Kodları götürmək yaddan çıxmasın, hörmətli izləyicilər. Nəzərinizə çatdırıram bu evin qiyməti. Demək, hörmətli izləyicilər, 87 min start qiymətdir. Real alıcısa yeri yaxşıdır. Endirim olmağına birbaşa sahibi ilə danışacaqsınız. Son sözü də ev sahibi deyəcək, hörmətli izləyicilər. Yeri yaxşı yerdir, yola yaxındır. 202 marşrutun yolun üstündədir. 87 min start qiymətdir. Sona qədər izlədiyiniz üçün də təşəkkür eləyirik. Allah ev olmayanlara gözəl evlər qismət eləsin. Allah alanı